بسم الله الرحمن الرحيم. الحمد لله، السلام على رسول الله، أمين الله على وحيه وعزائم أمره، الخاتم لما سبق والفاتح لما استقبل والمهيمن على ذلك كله، السلام على وصيه أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين، السلام على الحسن والحسين والأئمة التسعة المعصومين من أولاد الحسين، السلام عليهم ورحمة الله واللعن الدائم على أعدائهم أعداء الله إلى يوم لقاء الله. Ötən gecələrdə xüsusilə axır iki gecədə deyildi ki, bir sual insanlara arizdi, insanlar o sualı özlərindən soruşurlar. Tarixdə İmam Hüseyn əleyhissəlamın aşurası və aşuranın şəhidləri görürük ki, könəlməyiblər. İl keçdikcə nəslilər dəyişir. Amma İmam Hüseyn əleyhissəlamın məclisləri adi, onun yadı, onun aşurası, kərbəlası ürəklərdə yaşayır, xatirələrdə yaşayır və günbəgün görürük ki, təzələnir hər il. Bu hadisənin və bu nəhzətin və Kərbəla inqilabının əbədi olmağının səbəbləri nədir? Nəyə görə dünyanın hər yerində böyük-böyük hadisələr olub, onlar hamısı yaddan çıxıb gedib, amma bu yaşayır? Bu sualın cavabında biri buyurdu ki, dedim Allahın iradəsidir. Əgər Allah iradə eləsə ki, bir hadisə könəlməsin, həmişə təzə qalsın,
ürəklərdə yaşasın, Allahın əlində asandı və müəyyən səbəblərə görə Allah iradə eləyib ta Hüseynin əzadarlığı qiyamətə qədər davam etsin. İkinci cavab ki, dünən gecə danışdıq, o buyurdu ki, çün İmam Hüseyn əleyhissalat və səlam özü və onun ətrafında olanlar haqlıydılar və həqqidən başqa heç nə axtarmırdılar, Allahın rizayətin qazanıblar, qoşulublar Allahın rizayətinə. Allah əbədidi, çün həqqi mütləqdi və hər kəs də Allaha qoşulsa, o da əbədi olacaq. Bir qədər izahlarla bu mətləb dünən deyildi. Üçüncü cavab budur ki, niyə görə Aşura yaşayır? Niyə görə Hüseynin özü, Əbbasi, Əkbəri başında olan adamlar, şəhidlər büyünəcən yaşayıblar və Peyğəmbərimizin buyurduğuna görə qiyamətəcən yaşayacaqlar? Peyğəmbər buyurdu, İnnəl qətlil Hüseyn, Hüseynin ölməyi möminlərin ürəyində bir dağ vırıb, bir hərarət yaradıb ki, o hərarət qiyamətə qədər sönməyəcək. Möminlərin ürəyində, insanların yox. Ola bilsin insandır, amma mömindir. Möminlərin ürəyində bu yaşayacaq və qiyamətə qədər Həzrətin ifadəsinə görə əbədi bu hərarət ürəklərdə qalacaq. Bunun əsas səbəblərindən biri də budur ki, o insanlar ki, Aşuranı təşkil eləmişdilər, başda İmam Hüseyn ağa özü olmaqla, o insanların cəmiyyəti Kərbəlani, Aşuranı əbədi eləyib. O şəhidlərin, Kərbəla şəhidlərinin özləri və rəhbərləri İmam Hüseyn əleyhissəlamin cəmiyyəti Aşurani, Kərbəlani ürəklərdə məhəbbətin əbədi eləyib. Cəmiyyət nədir? Onların cəmiyyəti, yəni nə? Cəmiyyət yəni bu. Bəzi insanlar irfanı dilər, ariflərin yolunca dillər, amma inqilabi döyürlər. Bəzi insanlar içtimai insandılar, amma fərdi ibadətləri zəifdir. Bəzi insanlar inqilabıdırlar, amma əxlaq, irfan, ibadət onlarda zəifdirlər. Kərbəla şəhidləri bütün cəhətlərin hamısında birinci yeri tutublar. Hamısında. İnsanların müxtəlif cəhətləri var.
insanların cəhətlərindən budur ki, insan mənəviyyət, irfan insanın bir cəhətidir. Vəfa, vəfadarlıq, vəfa, əhd, beyət, bunları riayət eləmək insanların bir cəhətidir. Tərbiyət, əxlaq insanların bir cəhətidir. Səbr, müqavimət insanların bir cəhətidir. Tədbir, uzağı görmək, siyasət insanların bir cəhətidir. Eşq, sədaqət, səmimiyyət insanların bir cəhətidir. Cavan mərd olmaq, mərd olmaq, mürüvvət, fütüvvət insanların bir cəhətidir. Vilayət, rəhbəri, itaət etmək insanların bir cəhətidir. Görürsünüz, insanların müxtəlif cəhətləri var. Adam var, namaz qılmağa çətindir. Amma desən, filan yerdə bir yetim acdi, gedib ona tez çörək verir. Adam var, gecəni səhərəcən desən, namaz qılar, amma 5 manat heç kimə verməz. Görürsən, hərə bir cürdür. Bu xislətlər ki, saydım insanların cəhətləri, hər insanda bunların bir cəhəti güclüdür. Kərbəla şəhidlərində bunların hamısı bir yerdədir. Kərbəla şəhidlərinin istər Həbib ibn Məzahir kimin ən yaşlısından tutmuş ta 11 yaşında uşaqlara qədər ki, şəhid olublar. Onların hamısı bu cəhətlərin hamısında birinci yeri tuturlar. Tarixdə insanlar baxır bunların tarixinə. O insan ki, irfanı deyib, baxır görür insafən Kərbəla şəhidləri məndən irfanı güclüdür. O ki, arifdir. Arif baxanda Kərbəla hadisəsinə görür ki, onların irfanı məndən güclüymüş. 11 yaşında uşaq, 13 yaşında uşaq, İmam-ı Hüseynin qardaşı oğludur. Həzrət əlin çəkir onun başına. O soruşur, mənim də adım şəhidlərin siyahisində var, soruşur. Həzrət ondan soruşur, deyir, ölüm sənə necədir? Deyir, əhla minəl əsəl, baldan şirin. Arif baxır, görür ki, mən öz evimdə, yayda, kondisionerin altında, qışda, isti otaqlarda, əgər namaz qılıram, ibadət eləyirəm, bunlar oxların, güllələrin qabağında namaz qılıblar. Dayanıblar, qoy ox bizə dəysin, həzrət namaz qılsın. Hər kəs baxır Kərbəla hadisəsinə, görür, onlar məndən güclüdür. Bəzi insanlar var, misal demək üçün, məsələn, bu əsrdə dini rəhbərlərdən danışsaq, İmam Xümeyninin barəsində. Onu hamı qəbul eləyirdi. Niyə? Çün müştəhidlər baxırdı, görürdü ki, mən fəqihəm, müştəhidəm. Onun müştəhidliyi məndən güclüdür. Nə deyə bilirəm?
fəlsəfə ustadları, onlar ki fəlsəfə oxuyublar, heç kimi heç nəyə saymırlar. Elə bilirlər ki, fəlsəfə, baxırdılar imamın fəlsəfəsinə, görürdülər onun fəlsəfəsi məndən güclüdür. Nə deyə bilirlər? Arif insanlar, bəhcət kimin insanlar ki, o əhvalat ki, onların barəsində danışırlar, insan eşidəndə təəccüb edir, imama baxanda imamın irfanına baş əyirdi. Gündə bir dəfə gedib onun dəftərxanasında 5 dəqiqə dayanırdı, qayıdırdı evinə. Deyirdilər, bəs otur, çay iç. Deyirdi, yox, istirəm, mənim ömrümdə yazıla ki, bu Arifin gündə 5 dəqiqə qapısında dayanmışam. İnqilabiliyinə baxanda bütün inqilabilər hamısı görürdü ki, o məndən inqilabıdır. Siyasətinə baxanda bütün siyasətçilərin hamısını meydandan çıxartdı. Gördülər ki, bunun siyasəti bizdən güclüdür. Bax, görürsən, buna deyər camiiyyət. Yəni, hər cəhətdən bu mükəmməldir. Kərbəla şəhidlərinin camiiyyəti tarixdə hamını özünə cəzb eləyib. Arifi irfanları cəzb eləyib. İnqilabiləri inqilabi olmaqları cəzb eləyib. Hər bir cəhətləri bir iddəni cəzb eləyib. Odur ki, tarixdə bunlar yaşayırlar. O insanlar ki, onların mənfəəti təhlükəyə düşmür, onların hamısı İmam Hüseyn əleyhissalamı qəbul eləyiblər. O adamlar ki, onun adından ziyan görürlər, onlar başqa. Onları qoy qırağa. Onlar dünya mənfəətləridir. Zuhadun billeyl sayılıb bunlar. Və usudun bin nəhar, gecənin zahidləri, abidləridirlər və günüz meydanda şir. Gecə Allah qarşısından ağlayır, bədəni əsir, titriyir, səcdə eləyir. Heç deyirsən ki, bu meydana çıxa bilməz. Həmin adam meydana çıxanda görürlər elə bil şir girir meydana. Əmirul müminin necə idi? Yetimlərin qarşısında diz üstü otururdu. Xitabədə birinci yer. Yazıda birinci yer. Nəhcül Bəlağənin üstünün deyəcən yazan var. İrfanda o cür, meydanda o cür, hər cəhətdən baxırdım birinci yerdədir. Buna deyir camiiyyət. Kərbəla şəhidlərin camiiyyəti onları əbədi eləyib. O camiiyyət əgər istəyək onları bir-bir danışaq, çox uzun müddət istəyər. Mən onları təcmi elədim. 3 dənə mövzuda. Bu gecə o mövzuların birini danışaq. Nə diyor? 3 dənə mövzuda o cəhətləri ki saydım, onları bir yerə yığaq. Biri budur ki, insanın kəraməti və ictimai olmağıdır. İkincisi, insanın mənəviyyəti və irfani olmağıdır. Üçüncüsü, insanın müqaviməti və inqilabi olmağıdır. Bu 3 dənə bir yerə yığışsa, o saydığım cəhətlərin hamısı təmin olar orada. Buracan aydındır. Birinci mövzu kəramətdir. Kəramət nədir? Kərbəla şəhidlərinin hamısı kəramətli insanıdırlar. Kəramətli insan qiyamətəcən yaşayacaq. Kəramət nədir? Mən ayəsin
şanını zulun, onları danışsam, onlar çox söhbətdir. Amma loğətdə mənası belədir. Kəramət, yəni hörmət, şərafətli olmaq, ali cənab olmaq, alçaqlıqdan uzaq olmaq və o insanlar ki, onların ruhi böhdi və sinəsi genişdi, ürəkləri açıqdı, böhdi, onların adına deyərlər kəramət. Kəramətin mənası budur. İzzət və kəramət. İzzət də onun tayıdır. İzzət nədir? Hər bir hal ki insanda yaranır və o hal qoymur insan məğlub olsun və səbəb olur ki insan qələbə çalsın, o halın adına izzət deyilir. İndi biz özümüz danışanda deyirik bunları, amma əsas mənasından da heç xəbərimiz olmur. O yer ki, bəzən görürsən, yer bir cürdür ki, külüncü vırırsan, torpaq qopur. Möhkəm yerdir. O yerə ərəblər deyir, ərzun əzaz. Yer çox bərtdir. Əziz sözün orada gətirirlər izzəti. Allah əzizdir. Niyə görə? Çün onun Zat-ı müqəddəsi heç nəyin və heç şeyin Allahın zat-ı müqəddəsinə qələbə çalmağa imkanı yoxdur. Allah hər şeyə qələbə çalır. Çün Allah hər şeyə qələbə çalır, ona görə deyilir, Allah əzizdir. Vəlillahil izzətu vəlirəsulihi vəlilmü'minin. Allah əzizdir, peyğəmbərləri də əzizdir, möminlər də əzizdirlər. Quran deyir, hər kəs izzət axtarır, birbaşa Allahdan alsın. Birbaşa, heç bir vasitəsiz. Mən kana yuridul izzə. Hər kəs izzət istəyir. Hər kəs əzəmət istəyir. O neynəsin? Fəlillahil izzətu cəmi'a. Allahdan ala bilər. İzzət oradadır. İzzətin məzhəri, mənbəyi, zat-ı müqəddəs pərverdiqarı aləmdir. Bunu bildik, yaxcı. Allahın sünnətlərindən ki, keçən gecədə danışdıq, ondan qabaqçı gecələrdə danışdıq, Allahın xüsusiyyətlərindən, Allahın sünnətlərindən biri budur ki, hər kəs Allaha kömək eləsə, Allah onu əziz eləyir. Allah ona nüsrətin nazil eləyir. Ya mən xəssə nəfsəhu bis sumuv və rəfəə. Hədis belədir. Fə əuliyəuhu bi izzihi yətəzzun. Allahı çağırır. İmam Hüseyn ağanın sözüdür bu. Ərəfə duasında. Allahı belə çağırır. Deyir, ey Allahı ki, özün hamıdan böyük bilir və böyükdir. Fə əuliyəuhu bi izzihi yətəzzun. Nəticə budur ki, onun dostları, Allahın dostları onun izzətindən əziz olublar. Onun izzətindən əxz eləyib əziz olublar. İzzət Kəramət insanın tərbiyyətində çox mühümdür. O insan ki, onun kəraməti yoxdur. O insan ki, zəlildir, izzətdən uzaqdır, heç nə ola bilməz o. Heç nə ola bilməz.
Odur ki, o amillər ki insanda izzəti gücləndirər, gərək o amilləri insan qoruya. Allah rəhmət eləsin, şəhid mütəhərinin bir sözü var. Bu söz özününkü deyir, nəql eləyir. Musulini güya bir dünyanın tanınmış alimlərindən biridir. Mən yaxşı tanımıram onu. Axtardım da görüm harda onun bir tərcümə-i halı var. Baxam, bu günləri tapa bilmədim. Hər kəs tanıyır, bunun barəsində məlumatı var. O məlumatın mənə versə, çox təşəkkür eləyərəm və minnətdarlıq bildirərəm. Amma məşhur dünyanın alimlərindəndir. Almaniyadandır, İngiltərədəndir, Amerika, bilmirəm haralıdır bu. İqbal-ı Lahuri kimdir? İqbal-ı Lahurini yaxşı tanıyırıq biz. Onun kökü Pakistanlıdır. O özü ustaddır, alimdir. Bir müddət universitetlərdə tədris eləyib. Ondan sonra bir müddətdə hətta millət vəkili olub. Və 7 dənə də kitabı var, şeir kitabı. Məşhur dünyanın şairlərindən biri İqbal-ı Lahuridir. Məşhur. Şeirdən başqa da kitabları var. Bir neçə cilid kitabları var. Müxtəlif sahələrdə, hüquq sahəsində var, fəlsəfə sahəsində var. Mən baxmışam onun kitabı. Amma əsas onu tanıtdıran dünyaya nə millət vəkili olmağıdır, nə siyasətçi olmağıdır, nə başqa kitablarıdır. Əsas onu dünyaya tanıtdıran onun şeirləridir. Dünyanın məşhur şairlərindən biridir. Necə Firdosi, necə Hafiz, necə Sədi, necə Füzuli, necə Nizami, o da Pakistanlı və dünyanın tanınmış şairlərindəndir. Şəhid mütəhəri deyir, deyir mən İqbal-ı Lahurinin kitabını oxuyanda onun kitabında bu sözü gördüm. O kitabında yazır kim? İqbal. Deyir ki, Musulini bir söz deyib. İqbal deyir məni. İndi o Musulini İqbal tanıyırmı kitabında oxuyub. Deyir, o bir söz deyib. Dünyada məşhur olub onun o sözü. O sözü nədir? O deyib ki, hər kəs istəsə çörək yola, onun birinci gərək dəmiri yola. Bunu Musulini deyib. Bu onun sözüdür. Bu bir cümlə. Hər kəs istəyir, onun çörəyi yola, birinci gərək onun dəmiri yola. Yəni nə? Yəni, əgər istəyirsən, bir yerə çatasan, çörəyə çatasan, gərək zorun ola. Zorun olmasa, öldürərlər keçərlər üstündə. O belə deyib. İqbal ona cavab verir. İqbal deyir, yox, belə deyir. Musilini səhv eləyir. Və necədir? Və düzü nədir? Deyir, əgər istəyirsən, çörəyə çatasan, dəmirin olsun, yox, özün gərək dəmir olasan. İqbal belə deyir. Əgər istəyirsən, bir yerə çatasan, məqama çatasan, çörəyə çatasan, yəni bir məqama çatasan, izzətə çatasan, əla dərəcələrə çatasan, gərək özün dəmir olasan. Dəmir olasan yəni nə? Yəni öz şəxsiyyəti möhkəmləndirəsən. Özün izzətin ola, özün səlabətin ola, özün kəramətin ola. Əgər özün cami bir şəxsiyyət oldun,
mükəmməl bir şəxsiyyət oldun, onda hər yerə gedib çatarsan. Şəhid Mütəhhəri nə deyir? Şəhid Mütəhhəri indi onun sözün, o nəql edib, o da ona belə cavab verib, Şəhid Mütəhhəri nəticə alır. Deyir, hər kəs istəyir, yaxşı həyatı olsun, yaşasın və yaxşı məqamlara çatsın, bu düz deyil ki, deyəsən ki, onun silahı olsun. Yox, yox, onun gərək səlabəti və şəxsiyyəti olsun. Yəni, Lahuri təsdiqlədi, yəni, Lahuri, İqbal-ı Lahuri dəstəklədi, yəni, düzü budur. Dəmirin olsun, yox, özün gərək dəmir olasan. Silahın olsun, yox, özün gərək şəxsiyyət olasan. Əgər insan bir şəxsiyyət olsa, məsələn, İmam Xümeynidən ad gəlir belənci yerlərdə. İmam Xümeyni rəhbəriyyətə çatıb, hami halın soruşur, gedir yanına. İndi bir gün o rəhbəriyyətdən istifa verə. Hal həyatında təsəvvür edirik. Rəhbərli deyə ki, mən yorulmuşam, istəmirəm. İcazə verin, mən verim başqasına, mən gedirəm, oturam özüm, qumda elminə məşğul olam. İmam elə ki, nə həmin imamdır. Çün özü səlabətlidir. Çün özü şəxsiyyətdir o. O, oturduğu yerdən, rəhbəriyyətdən özünə şəxsiyyət qazanmayıb. O, oturduğu yerə şəxsiyyət verib. Hara getsə o imamdır. Amma bəzi adamlar var dünyada, laf belə tutalım ki, nazirdir. Dünyada bir ölkə, iki ölkə söhbətidir. Dünyanın prezidentlərinə baxanda, mümkündür biri, günləri prezident dedi, hami əyilir. Sabahları küçədə xiyar satsa, heç xiyarın alan olmaz. Niyə? O kağız onu adam edir. O kağız ki, onun əlindədir. Keçib oturub orada, ona görə salam verirlər. Onu əlindən alsın, heç nə diyor. Küçədə xiyar satanların bitayıdır, məsələn. Belə elm çox adamda var. Hər kəsdə belə elmi var, ona o hörməti eləyirlər? Yox. Ona görə deyir ki, özün gərək səlabətli olasan. Özün əgər şəxsiyyət olsun, hər yerə çatıbsan. Yaxşı. İndi İmam Hüseyn ağa. Bu müqəddimə. İmam Hüseyn əleyhissalamın inqilabında biz görürük ki, Allah bizə nə deyir? Allah bizə deyir ki, Və ləqəd kərrəmna bəni Adəm. Allah əzizdir. Kəramətin mənbəyi Allah özüdür. Bunu bilirik. Deyir, insan ki yaratmışam, o kəramətdən insana da vermişəm. İnsan yaranmışların hamısından əşrəfdir. Yerlərdən, göylərdən, ərşidən, fərşidən, mələkədən, hamısından əşrəf insandır. Və onların hamısını insan üçün yaratmışam. Quranın ayələri bizə bunu deyir. Və ləqəd kərrəmna bəni Adəm. Kəramət vermişəm Adəmin balalarına. Bu bir. Kəramət insanın ən mühüm sərmayəsidir dünyada. Bir tacirin görürsən, tacir var, 100 min dollar sərmayəsi var. Tacir var, 500 min dollar sərmayəsi var. Gedir ticarət eləyir. Quran deyir, insanın ən mühüm sərmayəsi onun kəramətidir. Əgər o kəraməti saxlaya bildi, insandır. Saxlaya bilmədi, çıxdı cərgədən. Özü özün çıxartdı cərgədən. Sonra deyir ki,
mələkələr ki, onların vasitəsi ilə insana kitab göndərmişəm, onlar da kəramətlidir. Bi əydi səfərətin kiramin bərərə. O mələkələr ki, gəlir gedir, onlara da kəramət vermişəm. Sonra deyir, o kitab ki, nazil eləmişəm, o kitab da kəramətlidir. İnnəhu ləqur'anun kərim, kəramətli kitab sizə nazil etmişəm. O peyğəmbər ki, sizə Quran gətirib, o özü də kəramətlidir. İnnəhu ləqavlu rəsulin kərim, rəsul da kərimdir. Allah özü kərimdir. İnsanlar ba kəramətdir. Mələkələr ba kəramətdir. Nazil olan kitab ba kəramətdir. Peyğəmbər də kəramətlidir. Və problem hardadır? Problem ordadır ki, rəsul öz yolun gedir. Orada heç nə yoxdur. Mələkə öz yolun gedir. Orada problem yoxdur. Kitab öz yerindədir, problem yoxdur. Allah kəramətlidir, mənbə kəramətlidir, problem yoxdur. Bəs hardadır? Deyəsən, biz qaldıq elə. Problem bizdədir. İnsana ki, deyir, o kəraməti vermişəm, insan o kəraməti saxlaya bilmir. Bəzi ticarətçilər görürsən, verirsən sərmayə, gedir, nə mənə var, hamısın. Əli boş qayıtdı, çıxdı, gəldi. Niyə bacarmır? Amma əksinə, adamlar da var, görürsən, az sərmayə ilə özün hər yerə çıxada bilir. Curum bilir, yolun bilir, çalışır, eləyir. Ona görə də deyir ki, peyğəmbərləri göndərmişəm, onlar da insanlara kəramət dərsi deyirlər. Peyğəmbər nə üçün gəlib? Peyğəmbər gəlib bizə bozbaş pişirməyi öyrədə. Peyğəmbər gəlib bizə yeməyi öyrədə. Necə paltar giyin onları öyrədə. Hansı mərkəblərə minün, vertolyot düzəltməyi bizə gəlib öyrədə. Samolyot düzəltməyi bizə gəlib öyrədə. Xeyr, onların peyğəmbərə aidçiliyi yoxdur. Allah ağıl verib deyib, yaşa. Gəncinələr yerdə, dəfinələr yerdə, xəzinələr yerdə, hamısı yordadır, ağıl da vermişəm. Çıxart, düzəlt istifadə elə. Onun peyğəmbərə ehtiyacı yoxdur. Peyğəmbər gəlib, insanlara kəramət dərsi öyrədə. Əleykum bi məkarimil əxlaq. Onun üçün gəlib. Fəinnəllaha bəəsəni biha. Onun üçün deyir, Allah məni göndərib. Əksəm ibn-i Seyfi bir tarixdə insandır, da o barədə hələ danışmağa vaxt yoxdur. Deyir, eşidib ki, peyğəmbər gəlib, oğlu da bir şəxsiyyətdir, dərs oxumuş, belə oğlun göndərib. Deyib, oğlum, eşitmişəm bir peyğəmbər gəlib. Onun barəsində cürəbəcürə sözlər var. Sən get, mənə ondan xəbər gətir. Gör kim diyor. Axtarış apar, mənə bir məlumat topla, gətir mənə. Deyir, oğlan getdi. Bundan ondan soruşdu, baxdı, getdi, gördü, görüşdü. Ondan sonra qayıtdı, gəldi. Atasına bir cümlə deyib. Məlumat verir, nə qədər? Adam var, 10 səhifə yazır, heç başa düşmürsən, axırı nə oldu? Bir cümlədə deyib sözünün hamısını. Deyib, rəəytuhu, yəmuru, bin məkarimil əxlaq. Mən onu belə gördüm ki, o insanlara kəramət dərsi öyrətməkdən başqa bir hədəfi yoxdur. Əsas işi bu, deyə onu. Yəmuru, bin məkarimil əxlaq. Buradan aydın İmam Hüseyn əleyhissalam. İmam Hüseyn əleyhissalamın cəmiyyəti, ki cəmiyyəti dedim yanına, nə? Cəmiyyətinin üç hissiyə bölsök,
bir hissəsi kəramətdir. Özdən necə kəramət? Bütün kəramətin bütün cəhətləri. Maddi kəramət, mənəvi kəramət, mali kəramət, əxlaqi kəramət hər cəhətdən birinci yerdədir. Niyə? Peyğəmbərin ən gözəl tərbiyə etdiyi insanların biridir. Bəs Peyğəmbər gəlməmişdi kəramət öyrətməyə. Hüseyn öyrənib əlaçı qəbul olub. Birinci yerdədir. İnstitutlarda görürsən, görürsən bir uşaq bir ölkədə birinci yeri tutur. İmam Hüseyn əleyhissalam bu ümmətin içində, öz əsrində birinci yeri tutub və ətrafında olan adamları da kəramətinə belə hərəkət eləyib. Bir nəfər gəldi, hələ Aşuradan çox qabaqdır. Bizim problemlərin biri də budur ki, biz İmam Hüseyn ağanın iki günün tanıyırıq. Bir gün viladətində tanıyırıq. Ki Zəhraya Allah ikinci oğul verdi, Hüseyn dünyaya gəldi, nəm səhər tezdən dünyaya gəldi, nəm ərşi qundağı getdi göylərə, viladətindən eşitmişik biraz, bir də şəhadətindən. 57 il bu insan yaşayıb, özdə bizim imamımızdır, 57 ildən 2 gün bizim xəbərimiz var, ondan qalan bu hardaymış, hər kəsdən soruşsun bilmir. Bilən çox azdır. İndi hər kəs demək olmaz. Bilən çox azdır. İmam Hüseyn əleyhissalamın hələ aşurasına çox qalır. Bir nəfər gəldi Mədiniyə, heç nə yox idi. Hara gedim? Tanıyırdı həzrəti, bilirdi. Nəyə görə gəlmişdi? Narahatdı. Borcu var, onlar da pulun istəyir. Bu gəldi, qapını döydü, keçdi, salam, kəlam, başladı ki, istədi deyə mənim ehtiyacım var. Həzrət buyurdu, dayan, danışma, yaz ver mənə. O dayandı, götürdü, yazdı, çox qısa, 2-3 cümlədə, yazdı ki, 500 dinar borcum var. Qapımı sındırırlar, pul yiyəsi pulun istəyir. Mənim də sözümə baxmırlar, xahişimə baxmırlar. Mən gəlmişəm, siz xahiş eləyəm ki, ona buyurun ki, o sizin hörmətinizə mənə vaxt versin. Həzrət aldı kağızı oxudu. Oxuyandan sonra getdi, bir kisə gətirdi. 1000 dinar içində pul var idi. 1000 dinarın buyurdu 500-ün apar ver borcuva, 500-ünə də öz ehtiyacları təmin elə. Ondan sonra bir dənə də ona nəsihət elədi. Nəsihəti də buyurdu ki, çatar vaxtımız inşallah. Nəsihəti buyurdu ki, hacətün olanda heç kimin qapısına getmə. Üç insan var, o üç insanın qapısına gedə bilərsən. Kəraməti sındırma. Görürsən, həzrət deyir, danışma. Danışsan, kəramətin sınar. Utanarsan, xəcalət çəkərsən, tərriyərsən məndən, onu istəmirəm. Yaz, qoyuram, mən oxuyum, nə lazımdır eləyim. Buna deyərlər kəramət. Kəramətin mənası budur. Deyir ki, bir möhkəm dindar adamın qapısına get. Bir də möhkəm, mürüvvətli adamın, cavanmərd adamın qapısına get. Bir də atababalı adamın qapısına get. Bu üç dənədən başqa heç kimə ömrümdə sən gedib ehtiyacı danışma. Ondan sonra şərh eləyir. Deyir o adamlar ki, dindardır, dininə görə məcburdur eləyə. Vermərəm, Allah yanında məsul olam. Bəlkə ehtiyacı var, bəlkə düz deyir. Və əmməs sail fəla tənhər.
O ki mürüvvəti var, deyir mürüvvətindən cavan mərd adam, mərd insan öz mərdçiliyindən utanar, səni qaytarmaz. Bir də o adam ki atababalıdır, onlar istəməz ki sənin abrun onların yanında tökülsün. Ona görə səni əliboş yola salmazlar. Bu İmam Hüseyn ağanın bir cümlə. İndi onun tarixinə baxasan, öz tarixində həzrətin hər günü bu cür yaşayıb. Bu bir dənə deyir ki, bu bir dənə misaldir, həzrətin həyatı bu cürdür. Balaları ilə belədir, qardaşı ilə belədir, atası ilə belədir, babası ilə, anası ilə, qonşusu ilə, düşməni ilə belədir. Bir ustad dedi, mən o kitabda görməmişəm onu, amma mənim bir mötəbər ustadım var idi Qumda, Allah rəhmət eləsin, dünyasını dəyişib, o deyirdi, bilmirəm harada görmüşdü, deyirdi İmam Hüseyn ağanın Kərbəlada barmağın gördülər üzücü var. Gəldi barmağın çıxarda sariban sözü hardan gəlib? Oradan gəlib. Gəldi üzücü çıxarda yoldan keçən. Gördü ki, vəziyyəti belədir. Axtardı bir şey taparıq burdan. Karıvan idi. Az balaca karıvan. Heç zat tapmadılar. Gördülər nə var? Aparıblar. Qarətdə bir şey qoymayıblar qala. Sonra baxdılar, cənazələr yerdə idi. Bir dənə gördülər, həzrətin barmağında üzük var. Amma bu görmədi onu. Bir yana baxdı, o yana baxdı, tanımır da. Gördü, heç nə yoxdur. Deyir, istəyirdi, gedə həzrətin əli tərpəndi. Bu baxdı, üzücü gördü. Ki, əli boş qayıtmasın. Üzücü gəldi çıxarda, amma çıxarda bilmədi. Çıxarda bilmədi, üzücü balta ilə vırdı, barmağı sındırdı, götürdü. Görürsən, kəramət yanı bu. O halda da, əgər bu tarix düz olsa, indi mən bunun sənədini bilmirəm, çünki özüm görməmişəm bunu. Əgər bunun sənədi düz olsa, bu nümunədir, hətta şəhadətindən sonraki kəramətinə. Şəhadətindən sonra çox kəramət göstərib. Şəfalər verib, izzət verib insanlara, hər bir şeyin mənəviyyətindən. Amma deyir, bax beləncidir. Kərbəla məktəbində necə idi? Kərbəla, bu həzrətin həyatı. Kərbəla məktəbində necə idi? Kərbəla məktəbdir. Kərbəla bir məktəbdir ki, day o məktəb insana riyaziyyat öyrətmir, fizika öyrətmir. O məktəb insana kəramət öyrədir, izzət öyrədir, yaşamaq öyrədir. Məktəbdür əhli hikmət o, irfanə Kərbəla. Ülvi şərəf bağışlayar insanə Kərbəla. Həm gülşəni şəriətə qani ilə verdi su, həm tazə can bağışladı Qur'anə Kərbəla. Gərçi sığıbdı türbəti, ərz Əraqidə sığmaz şərəfdə aləmi imkanə Kərbəla. Bəsdir bu mərtəbət ki qucağində yer verib 72 şəhid ləbətşanə Kərbəla. Kərbəla məktəbdir. Bu məktəbdə necədir? Deyir, həzrət mənzilləri gəzir. Hardan çıxıb Məkkədən? Hara gəlir əvvəl Kufiyə? Yarıda məqsəd dəyişdi. Yolu saldı, day Kufiyə getmədi, indi gəlirlər Kərbəlaya. Mənzillərdə düşürlər, çörək yiyirlər, namaz qılırlar, istirahat eləyirlər, böyük əzəmətli bir karivandır gedir. Xosum deyilən bir mənzildir. Orada Ömər Sədinəndə görüşdülər.
Ömər Səd ilə görüşəndən sonra Həzrət siyasi baxımdan, o mənəvi baxımdan bilirdi şəhid olacağım, o başqa. Siyasi baxımdan gördü ki, deyəsən, bizim karvanımız gedir şəhadətə tərəf. Qamə fi əshabihi xətibən durdu ayağa, öz yaru ənsarinə bir dənə xitab elə diyor da. O xitabədə Allaha həmd elədi, Peyğəmbərə salam salavat göndərdi, ondan sonra bu sözü dedi. Qəd nəzələ minəl əmr ma təraun. Öz sahabələrinə deyir. Deyir, biz üzləşmişik bir məsələ ilə, siz də görürsünüz. Siz də məndən gəzirsiniz, görürsünüz. Və innəd dünya qəd təğəyyərət və tənəkkərət. Dünya çox pis olub. Yaxşılar dünyadan uzaqlaşıb. Ədbərə mərufuha. Yaxşılar uzaqlaşıb dünyadan. Hətta ləm yəbqə minhə illə subabətun kəssubabətil ina. Qabın dibində su olar. Suyu boşaldarsan, qoyarsan yerə, çox az su o qabın dibində qalar. Bildiyiniz necə? Bir dənə qabdır, onun içində su var. O suyu boşaltdın, qoydun ki yerə, onun dibinə azca su yığışar. O qabın divarında olan sulardır ki, axar qaydar yerə. Həzrət deyir ki, dünyadan bizim barəmizdə eb elə qalır. Yəni ömrümüz nə var idi qutarıb, o qabın dibində zərrə qədər qalan su qədər bizim ömrümüzdən qalır. Və illə xəsisu eyşin kəl kələ il və bil. Deyir, bizim ruzumuzdan çox az qalır. Ruzumuzu yemişük, ruzumuzda, çünki adam ruzusunu nə qədər qutarmayıb, dünyadan getməyəcək. Hər kəs dünyadan gedir, onun ruzusu qutarıb. Allah rəhmət eləsin, bunu demişəm, qoy bir dəfə də deyim bəzilər. Mərhum Ayətullah-ül-Üzma Seyyid Əhməd Ağa Xunsari müştəhidlərdən biriydi. Mən cavanlığımda onun 90 neçə yaşında olanda onu mən görmüşəm. Bir neçə dəqiqədən çox, bir saata yaxın da mən onun xidmətində oturmuşam o cavanlıq vaxtında. Çox əzəmətli bir insanıdır. Kitabları izadı belə. Əhli irfan, əhli eşq, əhli mərifət. O deyir, mən bir dəfə Əzraili gördüm. Amma demir ki, yuxuda gördüm, ya mükaşifədə gördüm. O çox dəqiqləşdirmir onu. Bəlkə də bilərəkdən onu dəqiqləşdirmir. Deyir, Əzrail ilə danışdım, bir neçə şey danışdım, onlar qalsın. Deyir, axırda soruşdum. Dedim, mən qocalmışam, 90 neçə yaşım var, bən nə vaxt gələcəksən məni yaparasan? Deyir, soruşdum özündən. Yaşım ötüb, 90-ı keçmişəm, 94-5 yaşındaydı rəhmət əcdəndə. Bəs nə vaxt gəlib məni aparacaqsan? Deyir, dedi, sənin əcəlin mənim əlimdədir, amma ruzun başqa məlakənin əlindədir. Hələ o məlakənin kisəsində sənin ruzundan biyaz qalır. Hər vaxt ruzun qutardı, o mələkə Allahın əmri ilə mənə xəbər verəcək, ondan sonra gəlib səni götürəcəyəm, bahəm gedəcəyək inşallah. Həzrət buyurur ki, bax, bizim ruzumuzdan çox az qalır. Bir neçə günlük bizim ruzumuzdan qalır. Ələ tərəvnə ləhəqqə lə yu'məlu bə. Bizim ki ömrümüz qutarıb, bizim ki ruzumuz qutarıb, siz görmürsünüz ki həqqə əməl olmur, vəl batilə la yutənaha ən, görmürsünüz ki batillərdən çəkinmirlər, liyərqəbul mümin fi liqai, belə haldadır ki mümin gərək hazır olsun Allahla görüşməyə, şəhadətə,
فإني لا أرى الموت إلا سعادة إلا السعادة من ölümü saadetten başka bir şey görmürəm. Vəlal hayat məzzalimin illə bərəmə. Zalimlərlə yaşamaq mən üçün zillətdir. İzzət və kəramət budur ki, mən canımı qurban eləyəm, amma kəramətlə dünyadan gedəm. Həzrətin kəraməti dərsi yanı buyurdu. Bir dənə cümlə burada var. Bir alim Əhl-i sünnət alimlərindən bir cümlə deyib Həzrətin barəsində. Çox əla bir cümlədir. Öz kitabında yazıb. Şeyx Əbdullahi Əla adındadır. O sözü yekumlaşdırıb kəramət barəsində. Deyir ki, İmam Hüseyn əleyhissalam insanın kəramətin necəs qoruyarlar? Bu bir. İnsanın kəramətini necə müdafiə eləyərlər? Bu iki. Və bu kəraməti qorumaq, müdafiə eləmənin yolunda necə maldan, candan, evladdan keçərlər? Üç. Üçün də əla dərəcədə bizə öyrədib gedib. O kişi bax belə deyir. Deyir İmam Hüseyn əleyhissalam. İnsanın kəramətini necə saxlarlar bizə öyrədib. Necə müdafiə eləyərlər öyrədib. Və bu müdafiə yolunda necə insan isar elər özündən keçər, onları bizə öyrədib. Ondan deyir ki, nəticə budur. İnsanın vücudu nemətdir, düzdür? Kəramət də nemətdir. Bu da düzdür? Bəli. Deyib, bunların fikricən, yəni Kərbəla şəhidlərinin fikricən kəramət insanın vücudundan böyük nemətdir. Kəramət də nemətdir, vücud da. Amma Kərbəla şəhidlərinin fikrində kəramət vücuddan böyük nemətdir. Assalamu aleykə ya Əba Abdillah. Və aləl ərvahilləti həllət və finaik. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين پروردگارا دعالرمزي مستجاب له آمين پروردگارا حاجتلرمزی روا الا آمین الهی عاقبتمزی ختم بخیر الا آمین پروردگارا اولاری کی التماس دعا دیپلر حاجتلرین روا الا آمین الهی خستلرمزه شفا کرامت الا آمین نظر دولان خستلره شفا کرامت الا آمین پروردگارا مسلمانلارا خدمت الینر منصور الا خیانت الینر ذلیل الا پروردگارا آخر محرممیز قرار ورمه آمین بو محرمین فیزیننن بی نصیب الما آشورا فیزیننن بیزی محروم الما آمین پروردگارا اولاری کی بو مجلسلرده واریدلار اندی تورپاق آلتیندادیلار Hamısının ruhlərin şad elə. Amin. Allah ölənlərimizi bağışla cinan. Valideynlərimizi qərin-i rəhmətün qərar ver. Pərverdigara onlar iki Hüseynin məclisinə maddi mənəvi yardım göstərirlər. Hamısından qəbul elə. Amin. Onlar iki nəzir göndəriblər. Bu ehsanata kömək göndəriblər. Pul göndəriblər. İltiması dua eləyiblər, xəstələri var, başqa hacətləri var. Pərverdigara, İmam Hüseyn əleyhissəlamin kəramətli əlləri ilə kəramətü nazil elə. Pərverdigara, evlad istəyənlərə kəramət elə. Ev istəyənlərə mərhəmət elə. Evlad istəyənlərə kəramət elə. Pərverdigara, İmam zamanımızın cəmali, görməli, gözəldir.
o gözəl cəmalın ziyarətin bizə nəsib elə. Pərverdigara Həzrətin zuhurində təcil elə. Bi haqqi Muhammedin və alihi tahirin dualarımızın qəbul olmağına xatir salavat.